Onlar yüksək qiymətlərə qarşı çıxırlar. Müştəri məmnuniyyətini əsas götürən Bravo marketlərinə indi daha 3 yeni ünvanda rast gələ bilərsiniz. Minimum qiymətə maksimum keyfiyyət indi sizə daha yaxın gəlir. Bravo bu gündən etibarən 3 yeni ünvanda Yasamal Şərifzadə küçəsi Tibb Kolleci ilə üzbəüz, metronun Qaraqarayev stansiyasına yaxın rahatlıq məkanı yaşayış kompleksində, digəri isə Babək prospekti Sərhədçi İdman kompleksinin yaxınlığında fəaliyyətə başladı. Yeni açılan marketlərdə Novruz bazarlığı üçün xüsusi endirimlər var. 1 kiloqram Bravo Ukrayna kərə yağı 9 manat 99 qəpik, 5 kiloqram Bravo əla növ un 1 manat 99 qəpik, şəkər tozu isə 89 qəpikdir. 30 ədəd ağ giləsi yumurtası 3 manat 30 qəpik, 1 ədəd Zolotoy sad meyvə şirəsi isə 1 manat 43 qəpiyə təklif edilir. 2 ədəd alana isə biri hədiyyə verilir. Bundan başqa Bravo marketlərdə gündəlik alış-veriş üçün lazım olan təzə qida məhsulları daim yenilənən zəngin çeşid aşağı qiymətlərlə satışdadır. Yüksək qiymətlərə qarşı devizi ilə çıxış edən sizə daha yaxın olan Bravo-nu seçin. Marketlərimiz həftənin 7 günü səhər saat 8-dən 23:00-ədək xidmətinizdədir. Qeyd edək ki, martın 29-undan daha 2 Bravo istifadəyə veriləcək. Masazır qəsəbəsində ilk Bravo Əliyə Vahid küçəsi 281-də, Yasamaldakı ikinci Bravo isə Şərifzadə mərkəzdə sizi qarşılayacaq.